günü xeyirli, uğurlu olsun. Afterlife kanalının TikTok səhifəsini açmışam. Məni TikTokda da izləyə bilərsiniz. İnşallah fevral ayından etibarən çəkilişləri tam başqa bir dizaynda, başqa bir janrda eləyəcəm. Yəni nətəri açıq şəkildə ustalar, plus incələmələri və plusda yaranan problemlər haqqında çəkilişləri tam eləyəcəm. Bu kanal adı altında da TikTok kanalım var. Hər kəsdən xahiş edirəm, TikTok'u varsa da, TikTok'da da abunə olsunlar məni, orada da izləsinlər. Deməyin dostlar, bəzi bir iki dənə suallar var ki, kommentariyalarda yazırlar. Mən inşallah onlar haqqında çəkiliş, suallar veriblər. Onların suallarını və cavablarını indi sizə cavablandıracam. Demək, sual verirlər ki, mənə bəs maşını saxlayırıq Siftaforda. Düşür hibritə. Benzinə keçib xoddanan kimi, yəni məsələn xoddanan kimi maşın biraz görgüt edir qabağa. Onun belə deyək də içində bir balaca bir sistemcik var. O maşın xoddanan kimi atır maşını biraz qabağa, görgüt edir. Bunun haqqında çəkiliş eləyəcəm. Onu dəyişəndən sonra ustalar bilirlər, onu dəyişəndən sonra o dörgüt eləmir. Sonra sual verirlər ki, mənə qış ayında maşınımız benzin işlətməyə çox başlayıb. Nədən olar bu? Demək dostum, benzin çox işlətməyə başlayıb niyə? Hava soyuqdur. Bilirsiniz ki, Prius 20 Kuzanın maşını diyananda hibritə keçir, düzdür mü? Radiatorda su soyuyan kimi, motor soyuyan kimi avtomatik olaraq özü qızır, işləməyə başlayır. Və siftaforda diyanırsınız, diyananda hava isti olanda, məsələn, motor geç soyuyur deyə xoddanmır. Siftaforda diyanırsınız, diyanan kimi motor, bilirsiniz ki, bunlarda hərəkət eləməyəndə tam qızmır, yəni yüngül dərəcədə qızır yerində. Sonra hərəkət eləyəndə başlayır, tam qızmağa başlayır. Sual verirlər, həmin o cavabını deyim. O benzin ona görə çox işləyir ki, o siftaforda da diyananda xoddanmağa başlayır. Ondan da əlavə siz biraz peçi qoşursunuz. Peçi qoşanda motor soyumağa başlayır. Motor peçi qoşanda motor soyumağa başlayanda başlayır xoddanır, tez-tez xoddanır. Ona görə benzin çox işlədir. Siz elə başa düşürsünüz ki, 1 litr fərq eləyir. Çünki maşın standart havadakindən daha tez-tez xoddanmağa başlayır. Yanmışsınız, məsələn, yolun qıranı saxlamışsınız. Hibriddədir. Uca avtomatik olaraq motorun temperaturu bir balaca aşağı düşən kimi xoddanır. Hava soyuqdur deyə tez düşür temperaturu, istiliyi. Motor xoddanır. O da avtomatik olaraq benzini çox işlətməyə başlayır. Sonra sual verirlər ki, mənə səhər duru xoddayıram, maşını xoddayan kimi soyuq havalardan danışam. Atıram D-yə, qayıdır standart şiddətdə, hər yanda D göstərir, karapka da D göstərir, qazı basırıq, maşın getmir. Sonra atırıq parkovkaya, biraz gözləyirik, sonra D-yə atırıq, maşın gedir. Nədən olar bu? Demək, karapkanın yağı keyfiyyətsizdir, ya da ki, ucu vaxtı çatıb, D-yə kesirtmir. Karapkanın yağından çox şey asılıdır. Məsələn, D eləyirsinizsə, əgər getmirsə, demək ya karapkanın yağı keyfiyyətsizdir, ya da ki, karapkanın yağının vaxtı çatıb dəyişmək lazımdır. Sonra sual verirlər ki, bəs peç nədən istifadə olunur? Peç radiatorun suyundan, yəni motorun istiliyindən götürür, amma motorun istiliyindən su qıraqlarında, motorun qıraqlarındakı dövrədəki su belə deyək də onun istiliyini verir. Sual verirlər arada bir ki, yəni bəs niyə radiatorun qışda, yayda yox, qışda suyu azalmağa başlayır. Bildiyiniz kimi motor çox isti olur daima qışda, tez-tez xoddanır. Suda buxarlanma əmələ gəlir. Antifriz tökməyin, antifrizin üstünə adi su tökməyin. Antifrizi, özünə antifriz davafqa eləyə bilmirsə, göydürsə, göy, qırmızısa, qırmızı davafqa eləyin, davafqa eləyə bilmirsə, imkan onu gətirmirsə, distilizovunu su alın. Akumulator suyu deyilir, lüboy bir maşın zapsaslı yerində satılır. Siz onu elə bir, belə deyək, davafqa eləyəndə çalışın, soyuq motora davafqa eləyin.
sual verəcəksiniz ki, niyə soyuq motoru dabavka eləyək? Çünki isti motorda eləyəndə içində qaynama gedir daxildə, hava düşür. Hava düşəndən sonra da maşın priboy işləyir, dörqüt eləyir, filan filan. Sonra sual verirlər, qabaq nakladqalar neçədir? 20 manatdan 40 manata qədər, arxa nakladqalar 35 manatdan 50 manata qədər. Çalışın orijinal olan ki, keyfiyyətli olsun. Orijinal olan olmayanda yaxşı tutmur. Sonra sual verirlər antifrizin, jıtkisini, tormozun jıtkisini nə vaxtlar dəyişmək lazımdır? Çalışın 70 minlən bir, 60 minlən bir dəyişin. Onda ABS-in də ömrü uzun olur, keyfiyyətli olur. Bir də ki, onu da deyim ki, dostlar sizə, çalışın alanda DOT 3 alın jıtkisi. DOT 3 daha keyfiyyətlidir. Turalustan, Dilaverustan məsləhətlərindəndir. Bir də ki, sual verirlər ki, biz tormoz verəndə elə bil hinduşka səsi gəlir. Nədən olar? O ya sizin jıtkisinizin təmiz keyfiyyətli olmamasındandır, ya da ki, hava düşüb içinə, onu aparırsınız 40 manata havasını çıxardırlar. Bugünlük bu qədər dostlar. Kanalıma abunə olun, videolarımı like eləyin, mənə dəstək olun. Sağ olun, salamat qalın.